Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin ilk dost mərkəzində Gümüşü Könüllü proqramına start verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən son xəbəraza verilən məlumata görə, proqram pensiya yaşına çatmış şəxslərin aktiv həyat tərzinin təmin olunmasına dəstək məqsədi daşıyır. Belə ki, proqram çərçivəsində yaşlı vətəndaşların bir saylı dost mərkəzində könüllü kimi fəaliyyətə cəlb edilmələrini nəzərdə tutur. Mərkəz gənclərlə yanaşı, yaşlı nəslin də könüllü fəaliyyətinə imkan yaradır. Gümüşü könüllü proqramına qoşulmaq istəyən pensiyacılar dost mərkəzində Yasamal rayonu Qutqaşınlı küçəsində müraciət formasını doldurmaqla və yaxud da linkə daxil olaraq qeydiyyatdan keçə bilərlər.